Salam dəyərli şagirdlər, bugünkü mövzumuz deməli, mexaniki hərəkətin təsviri və düz xətti bərabərsüz hərəkət olacaqdır. Bildiyimiz kimi fizika, mexanika, molekulyar fizika, elektrodinamika, optika, atom nüvə fizikası kimi 5 böyük bölməyə bölünür. Biz hal-hazırda onlardan mexanika bölməsini aydınlaşdıracaq. Mexanika özü də kinematika, dinamika, statika və maye və qazların mexanikası kimi 4 hissəyə bölünür. Kinematika nəyə deyilir? Kinematika hərəkəti onu doğuran səbəbləri araşdırmadan öyrənən fizika bölməsinə kinematika deyilir. Dinamika hərəkəti onu doğuran səbəblərlə birlikdə öyrənən fizika bölməsinə dinamika deyilir. Cisimlərin tarazlıq şərtindən bəhs edən fizika bölməsi, mexanika bölməsi, statika adlanır. Maye və qazların mexanikasında isə biz dinamikada öyrəndiyimiz fizika qanunlarından Newtonun 1-ci, 2-ci, 3-cü qanunlarını biz ora tətbiq edərək Arximed qüvvəsi, Arximed qanunu haqqında, Pascal qanunu haqqında geniş danışacaq. İlk öncə kinematika. Kinematikanın əsas məsələsi istənilən zaman anında cismin vəziyyətini təyin etməkdir. Yəni biz kinematikada əsas mühüm olan 8 qaydanı bilməliyik. Onlardan birincisi hesablama cismi və hesablama sistemi olacaqdır. Hesablama cismi nədir? Cismin hərəkəti hansı cismə nəzərən öyrənilirsə, həmin cisim hesablama cismi adlanır. Məsələn, arabacıq ağaca nəzərən hərəkət edir. Nəyə nəzərən hərəkət edirsə, həmin nəzərən dediyimiz cisim hesablama cismi olacaqdır. Yəni, arabacıq ağaca nəzərən hərəkət etdiyi üçün, onda biz ağacı hesablama cismi qəbul edəcək. Növbəti hesablama sistemi. Hesablama sistemi, buna biz Descartes koordinat sistemi deyirik. X oxu, apsis oxudur, Y oxu, ordinant oxudur. Bizi deməli, zamanı ötmək üçün saatdan istifadə edəcəyik. Bu isə hesablama cismidir. Deməli, hesablama sisteminin tərifi olacaq. Hesablama cismi, onunla bağlı koordinant sistemi, buna iki ölçülü müstəvi koordinat sistemi də deyirlər və zamanı ölçən cihaz. Üçü birlikdə hesablama sistemi adlanır. Üçüncü qaydamız irəlləmə hərəkəti. İrəlləmə hərəkəti, yəni bütün nöqtələri eyni cür hərəkət edən cismin hərəkətinə irəlləmə hərəkəti deyilir. Tutaq ki, bu arabacığın bu nöqtəsində bir A, digər nöqtəsində bir nöqtə götürürük, bura isə bir B nöqtəsi deyirik. Bu arabacıq hərəkət edərkən A nöqtəsi ilə B nöqtəsinin sürətləri bir-birindən fərqli olmur. Eyni sürətlə hərəkət edirlər və hərəkət zamanı onların cızdığı xətt bir-birlərinə paralel qalır. Buna görə istəsək burada da bir B iştirak nöqtəsi götürə bilərik. Bu hərəkətlər zamanı xətlər bir-birinə paralel qalır. Bu hərəkətə biz deyirik irəlləmə hərəkəti. Yəni irəlləmə hərəkəti nəyə deyilir deyəndə deyirik ki, cismin bütün nöqtələri eyni cür hərəkət edirsə, bu cisim irəlləmə hərəkəti edəcəkdir. Növbəti maddi nöqtə anlayışı. Ən əsas və vacib olan anlayışlardan biridir. Maddi nöqtə nədir? Verilmiş şəraitdə ölçü və forması nəzərə alınmayan cismə maddi nöqtə deyilir. Məsələn, biz yer səthindən təqribi 6 km hündürlükdə uçan təyyarəyə baxarkən, biz təyyarənin maddi nöqtə qəbul edirik. Çünki təyyarənin ölçü və formasını həmin vaxtı biz nəzərə almırıq. Ancaq verilmiş şəraitdə sözü dedik qaydanın əvvəlində, bu nə deməkdir? Yəni, verilmiş şəraitdə o deməkdir ki, bir cisim, yəni baxılan halda həmin təyyarə bir sistemdə maddi nöqtə qəbul olunduğu halda digər bir vəziyyət, digər bir şərait ola bilər ki, biz orada onu maddi nöqtə qəbul etməyə bilərik. Məsələn, həmin təyyarə və həmin müşahidəsi hava limanında olarkən cisimlər arasındakı məsafə təyyarənin öz ölçüləri tərtibində olduğu üçün biz artıq orada təyyarəni maddi nöqtə qəbul edə bilmirik. Artıq orada təyyarənin qabarət ölçüləri də hesabat zamanında nəzərə alınmalıdır. Dördüncü qaydamız yol və yer dəyişmədir. Gedilən yol nədir? Deməli, gedilən yol trayektoriyanın uzunluğuna gedilən yol deyirik. Trayektoriya, yəni cismin hərəkəti zamanı cızdığı xəttə trayektoriya deyirik. Yəni, məsələn, mən əlimdəki markeri lövhə üzərində hərəkət etdirirəm və onun izi lövhə üzərində qalır. Buna deyirlər hərəkətin trayektoriyası. Biz ölçü lenti və ya xətkeşin köməkliyi ilə bu trayektoriyanın uzunluğunu ölçsək, ona biz gedilən yol deyərik. Gedilən yol.
Deməli gedilən yol nə oldu? Trayektoriyanın uzunluğuna gedilən yol deyilir. Və yer dəyişmə. Məsələn, tutaq ki cisim A nöqtəsindən hərəkətə başlamışdı və hərəkət edərək B nöqtəsinə gəldi. Yer dəyişmənin tərifi bu cürdür. Cismin başlanğıc və son nöqtələrini baxılan halda cismin başlanğıc A və son B nöqtələrini birləşdirən istiqamətlənmiş düzxət parçasına yer dəyişmə deyilir. Biz A nöqtəsi ilə B nöqtəsini mütləq birləşdiririk və birləşdirdiyimiz xətt düzxət olmalıdır. Və istiqamət veririk ona. A-dan B-yə mi hərəkət edir, yoxsa B-dən A-ya mi hərəkət edir? Bu çəkdiyim düz xətt parçasına yer dəyişmə deyirik. Xatırladım ki, yer dəyişmə vektorial bir kəmiyyətdir. Vektorial kəmiyyət nədir? Həm ədədi qiyməti, həm də istiqaməti olan kəmiyyətlərə vektorial kəmiyyətlər deyilir. Digəri gedilən yoldur. Gedilən yol və yer dəyişmə hər ikisi S və ya L hərfi ilə işarə olunur. Sadəcə yer dəyişməni öyrənərkən biz o yer dəyişməni işarə etdiyimiz S hərfin üzərinə vektor işarəsi qoyuruq. Gedilən yolu da standart olaraq S hərfi ilə və ya L hərfi ilə işarə edirik. Yol və yer dəyişmənin hər ikisinin beynəlxalq sistemdə vahidi metrlə ifadə olunur. Ölçən cihaz ölçü lenti və ya xətkeşdən istifadə olunur. Gedilən yol və yer dəyişmənin oxşar və fərqli xüsusiyyətlərinə baxaq. Gedilən yol sıfırdan böyük ola bilər, sıfıra bərabər ola bilməz hərəkət zamanı. Gedilən yol sıfırdan kiçik ola bilməz. Ancaq yer dəyişmədə biraz fərqlidir. Yer dəyişmə sıfırdan böyük ola bilər. Əgər cisim x oxu istiqamətində hərəkət edəcəksə, seçdiyimiz müsbət x oxu istiqamətində hərəkət edəcəksə, yer dəyişməmiz sıfıra bərabər ola bilər, yoldan fərqli olaraq yer dəyişmə sıfıra bərabər ola bilər və yer dəyişmə yoldan fərqli olaraq sıfırdan kiçik bir dəyər ala bilər. Gəlin onu nümunə bir məsələ üzərində göstərək. Deməli, yolun tərifi nədir? Yolun tərifi trayektoriyanın uzunluğuna gedilən yol deyilir. Tutaq ki, bir arabacı A nöqtəsindən hərəkətə başlayıb, ilk öncə B nöqtəsinə qədər hərəkət edir. Yəni, biz yazırıq ki, A, B hissəsində cismin getdiyi yol S bərabərdir. Trayektoriyanın uzunluğuna gedilən yol deyilir. Burada AB məsafəsində trayektoriya düz xətti və həmin düz xəttin uzunluğu 50 metr olacaqdır. Gördüyünüz kimi gedilən yol hərəkət zamanı müsbət bir dəyər aldı. Müsbət 50 metr. İkinci hissədə, bəs bunun yer dəyişməsi nədir? AB hissəsində hərəkət zamanı onun yer dəyişməsi. Yer dəyişmənin tərifi cismin başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçası olduğu üçün və trayektoriyanın özü də düz xətt olduğu üçün elə yer dəyişmə gedilən yola bərabər olacaqdır. Deməli, buradan bir qayda çıxır ki, hərəkət trayektoriyası düz xəttdirsə, yəni hərəkət əyri xəttli deyilsə, bu zaman cisim istiqamətinin dəyişməyənə qədər gedilən yol yer dəyişməyə bərabər olacaqdır. Bizim yer dəyişməmiz elə bu gedilən yola bərabər olacaq. Yer dəyişmə bərabərdir 50 metr. İkinci hissədə cisim B nöqtəsinə gəlir, arabacıq B nöqtəsinə gəlir və B nöqtəsində dayanmır. B nöqtəsindən C nöqtəsinə hərəkətini davam etdirir. Dedik ki, trayektoriyanın uzunluğu sadəcə gedilən yoldur. BC hissəsində gedilən yola baxaq. BC hissəsində cismin sadəcə bu BC hissəsində cismin getdiyi yol trayektoriyanın uzunluğu olduğu üçün və trayektoriya düz xətt və uzunluğu 50 metr olduğu üçün bizim gedilən yolumuz BC hissəsində gedilən yol bərabərdir 50 metr olacaqdır. Ancaq yer dəyişməmiz seçdiyimiz müsbət istiqamətin əksinə olduğu üçün necə? Yəni cismin başlanğıc və son nöqtələrini birləşdirən istiqamətlənmiş düz xətt parçası yer dəyişmə olduğu üçün biz başlanğıc B nöqtəsi ilə son C nöqtəsini birləşdirsək və ona istiqamət versək, gördüyünüz kimi verilən istiqamət seçilən müsbət istiqamətin əksinə olduğuna görə bizim yer dəyişməmiz artıq mənfi bir dəyər alacaqdır. Yəni bizim yer dəyişməmiz S üzəri vektor bərabərdir mənfi 50 metr olacaqdır. Göründüyü kimi hərəkət müddətində gedilən yol hər zaman müsbət bir dəyər alır. Ancaq yer dəyişməmiz həm müsbət ola bilər, həm mənfi ola bilər. İndi isə baxaq yer dəyişmə nə zaman sıfır qiymətini ala bilər. Cisim C nöqtəsinə çatdıqdan sonra, yəni baxılan halda arabacıq C nöqtəsinə çatdıqdan sonra
istiqamətini dəyişərək yenidən x oxu istiqamətində geriyə doğru hərəkət edir. Və baxaq, cisim C-dən A-ya doğru hərəkət edərsə, bu zaman ümumi yolda, ümumi hərəkətdə cismin yer dəyişməsi nə olar? İlk öncə cisim A nöqtəsində idi. Hərəkət etdi B və C nöqtələrinə, sonra yenidən C-dən B-yə və B-dən A-ya qayıtdı. Yəni, başlanğıc nöqtəyə qayıtdı. Cismin başlanğıc və son nöqtələri eyni bir nöqtə oldu. Deməli, bizim yer dəyişməmiz sıfıra bərabər olacaqdır. Deməli, CA hissəsində ümumi hərəkət zamanı, yəni A, B, C, yenidən B və A. Göründüyü kimi, hərəkət qapalı trayektoriya üzrə baş verir. Yəni, A-dan başladı, yenidən A-ya doğru qayıtdı. Bu hərəkət qapalı trayektoriya olduğu üçün qapalı trayektoriya zamanı yer dəyişməmiz sıfıra bərabər olacaqdır. Yazırıq bu zaman, yer dəyişməmiz bərabərdir sıfıra. Ancaq ümumi hərəkət zamanı gedilən yola baxsaq, A-dan B-yə 50 metr, B-dən C-yə 50 metr, yenidən C-dən B-yə 50 metr və B-dən A-ya 50 metr. Bu zaman 200 metr bizim gedilən yolumuz edəcəkdir. Yəni, ümumi hərəkət zamanı bizim getdiyimiz yol, yəni arabacığın getdiyi yol 200 metr oldu. Biz nəyi göstərmiş olduq? Onu göstərdik ki, gedilən yol hərəkət zamanı, istər hərəkət trayektoriyası düz xət olsun, istər əyri xət olsun, hərəkət zamanı bizim gedilən yolumuz hər zaman müsbət bir dəyər alır. Yer dəyişməmiz isə həm müsbət qiymət ala bilər, müsbət 50 metr, həm mənfi dəyər ala bilər, BC hissəsində mənfi 50 metr aldı, həm də bizim yer dəyişməmiz sıfıra bərabər ola bilər. Bax, bu saydığım xüsusiyyətlər yol və yer dəyişmənin oxşar və fərqli xüsusiyyətləri olacaqdır. İndiki mövzumuz düz xətti bərabər sürətlə hərəkət olacaqdır. Tutaq ki, bizim bir cismimiz var və o x ox istiqamətində, yəni seçdiyimiz müsbət ox istiqamətində hərəkət edir. Birinci saniyə zaman aralığında T1 bərabərdir 1 saniyə zaman keçsin. T1 bərabərdir 1 saniyə zaman keçdikdən sonra cisim S qədər məsafə qət eləyir və bu nöqtəyə gəlir. İkinci bir saniyə aralığında, ikinci bir saniyə, yəni T2 bərabərdir, ikinci keçən bir saniyə zaman aralığında baxırıq ki, cisim yenə S qədər məsafə qət elədi, gəldi bu nöqtəyə və hərəkətini yenə davam elətdirir. Üçüncü bir saniyə zaman aralığı keçir, yəni T3 bərabərdir bir saniyə zaman aralığı. Bu bir saniyə zaman aralığında da yenə cisim S qədər məsafə qət eləmiş olacaqdır. Yəni, şəkilsə artırıramsa zamana, yəni deyirəm, birinci saniyə, ikinci saniyə, üçüncü saniyə, yəni həmin zaman aralığını nəzərdə tuturam. Üçüncü saniyə deyəndə, üçüncü bir saniyəni nəzərdə tuturam ki, və cisim S qədər yol gedir. Bir də var, biz deyirik ki, cisim 3 saniyədə nə qədər yol gedər? 3 saniyədə 1, 2, 3 S. Yəni, 3 S qədər məsafə qət eləyər. Məsələn, deyirik ki, ikinci saniyədə cisim neçə metr məsafə qət elədi? İkinci saniyədə S qədər məsafə qət elədi. Ancaq 2 saniyədə nə qədər məsafə qət elədi desək, onda 2 saniyədə cisim 2 S qədər məsafə qət eləmiş oldu. Cismin hərəkətini xarakterizə etsək və hərəkətini öyrənməyə çalışsaq, görərik ki, cisim bərabər zaman fasilələrində bərabər yollar qət etmiş olur. Yəni, hər keçən bir saniyə zaman aralığında bu bərabər zaman fasilələri bərabər yollar qət etdi, hər keçən bir saniyədə S qədər yol qət etdi. Buna isə deyirik, bərabər yer dəyişmələr və ya yollar qət etdi. Bu hərəkətə ümumilikdə düz xətli bərabər sürətli hərəkət deyilir. Bir daha təkrar edirəm. Yəni, bərabər zaman fasilələrində bərabər yollar qət edən cismin hərəkətinə düz xətli bərabər sürətə hərəkət deyilir. Bu cisim düz xətli bərabər sürətə hərəkət edir. Biz bu hərəkəti xarakterizə etmək üçün gedilən yolun zamanla nə cür dəyişdiyini öyrənmək istəyirik. Yəni, yolun zamana olan nisbətini öyrənməyə çalışaq. Birinci halda S1 bölünsün T1 nisbətini təyin edək. S1 S qədər məsafə qət elədi, T1-imiz isə 1-dir. Nisbət elədi S. İkinci halda S2 bölünsün T2 nisbətinə baxsaq, bu zaman görərik ki, yenə S2-miz S qədərdir,
T2'miz ikinci bir saniye olduğu için yine bir saniye olacak ve nisbət yine S edecek. Bu ardıcılığı devam etdirsək, N saniye içinde yine eyni S değerini alacak. Gedilən yolun zamanla yeyinliyini xarakteriz edən vektorial fiziki kəmiyyətə sürət deyilir. Yəni biz bu hərəkətdə S bölünsün T nisbətini bir V hərfi ilə işarə edirik və ona deyirik gedilən yolun zamana görə yeyinliyi. Başqa sözlə, vahid zamandakı gedilən yola bərabər olan kəmiyyətə sürət deyilir. Testlərdə adətən gedilən yolun, bu yolun gedilməsinə sərf olunan zamana nisbəti ilə ölçülən vektorial fiziki kəmiyyətə sürət deyilir ifadələri də düşür. Deməli, bizim hərəkəti xarakterizə edən kəmiyyətlərdən biri sürət anlayışı oldu. Düsturumuz V bərabərdir, S bölünsün T ifadəsi təyin olunur. Burada V hərəkətin sürəti, S gedilən yol və ya yer dəyişmə, T isə zaman olacaqdır. Yəni, bu yolun gedilməsindən sərf olunan zaman olacaqdır. Biz bir kəmiyyəti öyrənərkən o kəmiyyətin düsturunu, qrafikini, vahidini və ölçən cihazını bilməliyik. Düsturumuz S bölünsün T, vahidi, sürətimizin vahidi, vahid qapalı mötərizə içərisində göstərilir. Vahidimiz yol bölünsün zaman olduğu üçün beynəlxalq sistemdə gedilən yolun vahidi metr, zaman vahidi isə saniyələrlə ölçüldüyünə görə sürətin vahidi 1 metr bölünsün saniyə olacaqdır. Növbəti ölçən cihaz. Sürəti ölçən cihaz. Sürəti ölçən cihaz spidometrdir. Spidometr. Əgər spidometr sürətin ani qiymətini ölçür, əgər bizim əlimizdə spidometr yoxdursa, o zaman biz vahidə fikir veririk. Metr bölünsün saniyə. Yəni ölçü lenti və zamanı ölçən cihaz, saniyə ölçən və ya saatın köməkliyi ilə biz sürətin deməli ölçə bilərik. Sürətin ədədi qiymətini ölçə bilərik. Növbəti sürətin zamandan asılı qrafiki. Gəlin görək hərəkət zamanı sürət zamandan nə cür mütənasib olaraq asılıdır. Sürətimizin zamandan asılı qrafikinə baxaq. Bu ilk öncə hərəkəti xarakterizə edəndə gördük ki, gedilən yolun zamana nisbəti, ki biz ona sonra sürət dedik, gedilən yolun zamana nisbəti sabit bir dəyərdir və zamanla dəyişilməz olan hər birində S, S, S qiymətləri alır. Deməli, bizim sürətimiz düz xətti bərabər süt hərəkətdə zamanla dəyişmir. Dəyişməz olan hərəkətin qrafiki zaman oxuna paralel düz xət olacaqdır. Yəni, V bərabərdir, buna yazırıq konstant. Konstant sabit deməkdir. Sürət zaman qrafikinə fikir versək, görərək ki, zamanın qiyməti, zaman keçdiksən, cismin sürəti eyni V dəyərində qalır. Zaman keçir, ancaq cismin sürəti hər keçən zaman anında V dəyərinə bərabərdir. Yəni, düz xətli bərabər sürəti hərəkət zamanı sürətin istiqaməti və qiyməti dəyişməz olaraq qalır. İkinci başlığımız düz xətli bərabər sürətli hərəkətdə gedilən yol və yer dəyişmə olacaqdır. Öyrəndiyimiz kimi sürətimizin düsturu V bərabərdir, S yer dəyişmə bölünsün zaman və ya gedilən yol bölünsün zaman ifadəsi də təyin olunur. Biz buradan gedilən yolu tapsaq, S bərabərdir, sürət vurulsun zaman ifadəsi almış olaraq. Bu düz xətli bərabər sürətli hərəkətdə gedilən yolun düsturudur. Gedilən yolun vahidi 1 metrdir və beynəlxalq sistemdə əsas vahidlərdən biridir. Gedilən yolun zamandan asılı qrafikini biz çəksək, ümumiyyətlə qrafik dəyişənə sıfır qiyməti verməklə, yəni funksiyada dəyişənə sıfır qiyməti verməklə çəkilir. İndi S bərabərdir, V vurulsun T ifadəsində bərabər sürətə hərəkət olduğu üçün sürət zamanla dəyişmir.
Sadəcə zamanın qiymətləri dəyişdiyi üçün biz dəyişən olaraq zamanı götürürük və zamana ilkin olaraq sıfır qiyməti verməklə funksiyanın baxına halda gedilən yolun ilkin dəyərini təyin eləmiş oluruq. Əgər bu hissədə zamana sıfır versək, sıfırı nəyəsə vursaq, sıfır qiymət etmiş olur. Yəni bizim zamanımız sıfır olanda gedilən yolumuz da sıfırdan başlayır. Və daha sonra zamanın müəyyən qiymətlərində, məsələn, zaman 1 olanda sürət V-yə, 2 olanda 2 V-yə, 3 olanda 3 V-yə, 4 olanda 4 V-yə bərabər olduğu üçün, yəni zamanla gedilən yol və yer dəyişmə artır və mütənasiblik, düz mütənasiblik olacaqdır. Bu isə düzxətli bərabər sürət hərəkətdə gedilən yolun zamandan asılı qrafikini ifadə edir. Gedilən yolu ölçən cihaz bu ola bilər ölçü lenti və ya biz istifadə edə bilərik xətt keçidən. Həm ölçü lenti, həm xətt keç gedilən yolu və ya yer dəyişməni təyin etmək üçün istifadə olunan ölçü cihazı olacaqdır. Düzxətli bərabər sürətli hərəkətdə koordinat haqqında danışaq. Tutaq ki, bizim bir cismimiz seçdiyimiz müsbət x oxu istiqamətində hərəkət etməyə başlayır. Və onun zamanın sıfır olanda, yəni hərəkətə başlamazdan öncə koordinat başlanğıcından olan məsafəsinə, bu məsafəyə biz deyirik başlanğıc koordinat, yəni x indeksə sıfır qoyuruq. Yəni zamanın sıfır anında cismin koordinat başlanğıcından olan məsafəsinə başlanğıc koordinat deyəcəyik. Daha sonra cisim bir s qədər məsafə qət eləyərək, s qədər məsafə qət eləyərək hər hansısa ixtiyari bir x nöqtəsinə gəlir. Bu x isə zamanın sonunda götürdüyümüz koordinatı olduğu üçün ona biz son koordinat deyirik. Və son koordinat da koordinat başlanğıcından cismin son dayandığı nöqtəyə qədər olan məsafə olacaqdır. Deməli, bu hissədə cismin getdiyi yol S, fikir verirsinizsə, başlanğıc koordinatla gedilən yolun cəmi ümumi son koordinata bərabər olmuş olacaqdır. Yəni, mən yazaram ki, x0 üstə gəlinsin S bərabərdir x olacaqdır. Biz oradan yolu və yaxud da yer dəyişməni təyin etsək, buna biz yer dəyişməni deyə bilərik, onda bizim yer dəyişməmiz bərabər olacaq. X, x0 dəyəri burada müsbət olduğu üçün bərabərliyin sağ tərəfinə keçəndə çıx x0 olacaqdır. Yəni biz cismin yer dəyişməsini təyin etmək üçün bundan sonra son koordinat çıxılsın başlanğıc koordinat ifadəsindən istifadə edəcəyik. Və biz hər dəfəsində x0 məsafəsini bu cür göstərməli, yəni bu göstərməyə məcbur deyilik. Ondan sonra cismin ilk dayandığı nöqtəyə x0 və son dayandığı nöqtəyə x deyərək artıq biz cismin başlanğıc koordinatı x0, x son koordinatı olduğunu bilirik. Yer dəyişmənin son koordinat çıxısının başlanğıc koordinat olduğunu gördük. Digər bölmədə biz həm də yer dəyişmənin s bərabərdir, sürət vurulsun zaman olduğunu təyin etmişdik. Bərabərliklərin sol tərəfləri bir-birinə bərabər olduğu üçün sağ tərəflər də mütləq şəkildə bir-birinə bərabər olacaq. Yəni x çıxılsın x0 bərabərdir, sürət vurulsun zaman olar. Bizim bölməmiz koordinat olduğu üçün biz buradan son koordinatı təyin etsək, x bərabərdir, x0-ın qarşısındakı işarə mənfidir, bərabərliyin sağ tərəfinə keçiləndə müsbət olur və x0 üstə gəlinsin V vur T düsturu ilə təyin olunur. Şuan bu düstur düzxətli bərabər sürət hərəkətdə koordinantın düsturu adlanır. Burada x0 başlanğıc koordinat, başlanğıc koordinat, x son koordinat, V bərabər sürətlə hərəkətdə sürət, T isə keçən zaman olacaqdır. Biz dedik ki, bir kəmiyyəti öyrəniriksə, o kəmiyyətin deməli, düsturunu bildikdən sonra ölçən cihaza baxırıq, qrafikinə baxırıq
ve vahidinə baxırıq. Burada koordinatımız, yəni sıfırdan olan məsafə olduğu üçün, ən nəhayətində məsafə olduğu üçün məsafəni biz ölçü lenti və xətkeşin köməkliyi ilə təyin edirik. Deməli, koordinatı da vahidi olacaq, beynəlxalq sistemdə əsas vahid metr və ölçən cihaz ölçü lenti və ya xətkeşdən istifadə edəcəyik. Qrafik nə isə? Koordinatın zamandan asılı qrafikinə baxsaq. Deməli, biz bundan öncəki bölmədə dedik ki, qrafik nədir qurulur? Funksiyada dəyişənə sıfır qiyməti verməklə qrafikimiz qurulur. Bu bizim funksiyamız x bərabərdir, x0 üstə gəlinsin, v vur t. x0 cismin başlanğıcdakı koordinat olduğu üçün biz onu dəyişə bilmirik, sabitdir. Üstə gəl, v bərabər sürətlə hərəkət olduğu üçün adından da göründüyü kimi hərəkət zamanı cismin sürəti dəyişmir. Sadəcə dəyişən zamanın qiyməti olduğuna görə biz dəyişənə sıfır qiyməti vermək deyəndə, yəni zamana sıfır qiyməti verəcəyik. Fikir verin, zamana sıfır qiyməti versəm, bu hissənin dəyəri olacaq sıfır. X sıfır üstə gəlinsin, sıfır bərabərdir x olacaqdır. Yəni, bizim zamanın sıfır qiymətində koordinatımızın aldığı dəyər x sıfır qiyməti oldu. Və daha sonra zamana qiymətlər verməklə, x0 üstə gəlsin, v vur t-yə 1 desək, v vur 1, x0 üstə gəl 2v, x0 üstə gəl 3v olmaqla görərik ki, funksiya düz mütənasib olaraq artır. Yəni, bizim funksiyamız koordinat başlanğıcından, başlanğıc koordinatdan keçən düz xətt olacaqdır. Bu hissədə koordinat başlanğıcından keçən düz xəttə fikir versək, görərik ki, bu düz xətt üfiqi xətlə müəyyən alfa bucağı əmələ gətirir. İxtiyari bir alfa bucağı əmələ gətirir. Biz o alfa bucağına, yəni qrafikin başladığı nöqtə x0, sonlandığı nöqtəyə də biz son koordinat dediyimiz üçün aşağı bir perpendikulyar indirsək, t anında, fikir verirsinizsə, sıfırdan t-yə gələnə qədər cisim koordinatını x0-dan x-ə qədər dəyişmişdir. İndi biz burada alınan düz bucaqlı üst bucağa fikir verək. Buradakı düz bucaqlı üst bucaqda bucağın qarşısındakı tərəf x çıxılsın x0, x çıxılsın x0, çünki bu dəyər nəyə bərabərdirsə, qarşı tərəf ona bərabərdir. Aşağı isə t çıxılsın 0, yəni t zaman müddətinə bərabərdir. Bura t isə, burada t-yə bərabər olacaqdır. Biz bucağın tangensini tapmaq istəyiriksə, onda baxarıq ki, bucağın tangensi bərabərdir, yəni tangensi alfa bərabərdir. Riyaziyyatdan bilirik ki, qarşı katet, bucağın qarşısındakı katet bölünsün bitişi katet olacaqdır. Yəni, qarşı katetimiz x çıxılsın, x0 bölünsün, bitişi katetimiz t olacaqdır. Və biz öyrəndik ki, x çıxılsın, x0 nədir? S-dir. Bunun yerinə biz s bölünsün t ifadəsində yaza bilərik. İlk başlanğıcda hərəkəti öyrənəndə, S-in T-yə nisbəti, yəni gedilən yolun bu yolun gedilməsinə sərf olunan zamanı olan nisbətini V, yəni sürət demişdik. Onda aldığımız nəticə budur ki, tangens alfa bərabər olacaq sürətə. Yəni bu tip məsələlərdə test toplularında tez-tez qarşımıza çıxır. Koordinat zaman qrafiki verilir və qrafik üfüqlə müəyyən bucaqları əmələ gətirir. O bucaqların dəyəri böyüdükcə sürətin qiyməti artacaqdır. Nəyə görə? Çünki biz riyaziyyatdan bilirik ki, tangens alfa birinci rübdə artan funksiyadır. Yəni, bucağın qiyməti artdıqca tangensin dəyəri artır. Tangensin dəyəri artdıqca da sürətimiz tangensə bərabər olduğu üçün birbaşa sürətimizin də qiyməti artacaqdır. İndi ümumi olaraq bu hərəkəti xarakterizə edən kəmiyyətlərin qrafikləri haqqında danışaq. Deməli, öyrəndik ki, sürət zaman qrafiki bərabər sürətlə hərəkətdə, yəni sürət zamanla dəyişmirsə, zaman oxuna paralel düz xətt olacaqdır. Əgər cisim x oxu istiqamətində hərəkət edirsə, sürət müsbət olacaq. X oxunun əksi istiqamətində hərəkət edirsə, sürətimiz mənfi dəyər alacaq. İstiqamət yalnız və yalnız sürətin işarəsinə görə təyin olunur. Müsbət isə x oxu istiqamətində, mənfi isə x oxunun əksinə hərəkət edəcəkdir. Yəni, müsbət dəyər alanda birinci rübdən, mənfi dəyər aldıqda isə dördüncü rübdən qrafik
zaman oxuna paralel düz xətt olaraq gedir. Gedilən yolun və ya yer dəyişmənin zamanının asılı qrafik isə göstərdiyimiz kimi koordinat başlanğıcından keçən düz xətt olacaqdır. Koordinat zaman qrafikində isə başlanğıc koordinatın və sürətin işarələrinə görə qrafiklər yuxarı və ya aşağı yönələ bilər. Məsələn, x bərabərdir, x0 üstə gəlinsin, v vur t tənliyi ilə verilərsə, koordinat zaman qrafiki onda olacaq x0 nöqtəsindən keçən sürətimiz müsbət olduğu üçün qrafikimiz yuxarı doğru yönələcək. İkinci tənliyə baxsaq, x bərabərdir, x0 çıxılsın, v vur t. Yəni, fikir verirsinizsə, sürətin qarşısındakı işarə mənfi dəyərdir. Sürətin işarəsi mənfi olduğu üçün qrafikimiz müsbət x0 nöqtəsindən başlayaraq aşağı doğru əyiləcəkdir. Növbəti x bərabər tənlik bizə mənfi x0 çıx v vur t şəklində də verilə bilər. Bu zaman fikir veririk ki, başlanğıc koordinatımız mənfidir. Yəni, sıfırdan aşağıda biz başlanğıc koordinatı qeyd etməliyik və daha sonra da görürük ki, sürətin işarəsi də mənfidir və dedik ki, sürətin işarəsi mənfidirsə, qrafik mütləq şəkildə aşağıya doğru əyilməlidir. Bugünkü dərsimiz bu qədər. Gələn görüşlərə qədər.